Bağışlayan və mehriban Allahın adıyla salamlayıram hər birinizi, dəyərli tamaşaçılar. Xoş gördük. Quranla Yaşayaq proqramına baxırsınız və yenə yeni bir gündə, Ramazan günündə sizin qarşınızda yeni bir Quran ayəsi ilə xidmətinizdəyim. Bu Quran ayəsi məhz bu günə, Ramazan ayının 20-ci gününə təsadüf etdiyi üçün Ramazana əsasən Quran-ı Kərimin 20-ci cüzündən olan bir ayədir. Qəsəs surəsi ayə 83. Çox gözəl nöqtələr qeyd olunubdur. Məhz insanın özünü tərbiyəsi ilə bağlı, ictimaiyyətdə, cəmiyyətdə mövqeyyəti ilə bağlı gözəl nöqtələr qeyd olunubdur bu ayədə ki, mən düşünürəm ki, çox önəmlidir insanın özünü tərbiyəsi üçün. Baxaq görək, Qəsəs surəsi ayə 83-də nə buyurur Allah Teala? Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Tilkəd-dārul āxiratu nec'aluhā lillezîne lā yuridūne ulūven fil-ardi və lā fesāda. Vel-āqibatu lil-muttaqīn. Burada Allah Teala gözəl bir neçə nöqtəyə toxunur. Qəsəs surəsi ayə 83-də, hansı ki bu ayə 20-ci cüzdə yerləşir. Qeyd edir ki Allah Teala, biz bu yüksək və uca axirət evini yer üzündə təkəbbürlük, başqaları üzərində hökmranlıq və fitnə fəsad iddiasında olmayanlara nəsib edirik. Gözəl aqibət ancaq təqvalılara məxsusdur deyə qeyd edir Allah Teala. Baxın, həqiqətən də bugünkü gündə təkəbbürün uca qüllələrə çatdığı bir zamanda və insanlar üzərində bəzi şəxslərin hökmranlıq və fitnə fəsad törətdiyi iddiasında olduğu vaxtlarda bu ayənin çox yeri var ki, həqiqətən cəmiyyətdə çatdırılsın və bu ayənin üzərində düşünülsün. Allah Teala deyir ki, biz yüksək və uca məqama sahib olan bir axirəti, axirət evini, söhbət sözsüz ki, behişdən gedir. Axirət evini yer üzündə təkəbbürlük etməyən şəxslərə nəsib edərik. Yəni, insanların üzərində hökmranlıq etməyən, fitnə fəsad iddiasında olmayan və eyni zamanda təkəbbür, yəni məğrurluq, özünü bəyənmişlik hissi olmayan şəxslərə nəsib edərik. Yəni, yalnız o şəxslərə nəsib olacaq axirətin ən gözəl məkanları. Və gözəl aqibət də ancaq təqvalılara, yəni Allahdan qorxan, pəhrizkar şəxslərə, imanı olan şəxslərə nəsib olacaq. Yəni, yalnız onlara məxsusdur. Allah Teala bizə çatdırır ki, ey bəndə, sən təkəbbürlülük etmə yer üzündə və insanlar üzərində, digərləri üzərində özünü üstün sayma. Bu, Allahın dəfələrlə biz qeyd etmişik ki, bir çox sifətləri var ki, Allahın insanlarda da həmin sifətlər bəyənilir. Məsələn, Allah ruzi verəndə insanlar da bir vasitə ilə, Allahın izni ilə bir-birlərinə dəstək olub, kömək olub, ruzi məsələsində bir həddə qədər gücləri çatır. Allah yaradandır və insan da Allahın havl və qüvvəsi ilə insan dünyaya gətirir və yaradır bir həddə qədər. Və Allahın izni ilə sözsüz ki, və eləcə də müxtəlif bağışlayan sifəti və yaxud günahların üzünü örtən, yəni bir-birinə güzəşt eləyən, günahların üstünü örtən, bu kimi xüsusiyyətlər Allaha məxsus olan sifətlərdir, amma bəndəyə də bunu veribdir, öz məxluquna da veribdir. Yeganə sifət ki, yalnız Allaha məxsusdur və Allahda bəyənilir, bəndədə bəyənilmir, o təkəbbürlülük sifətidir ki, qeyd edək ki, bu, yəni Allahın kitabı olan Quran-ı Kərimdə belə Allah Təbarək və Teala özü yaradan olduğu halda, öz kitabı olduğu halda heç vaxt demir ki, mən sözündən istifadə olunmur. Həmişə deyir ki, biz yaratdıq, biz xəlq etdik, biz bağışlayacaq. Hətta burada deyir ki, biz yüksək və uca axirət evini. Yəni, nə ehtiyac var ki, Allah Teala özü hər şeyi xəlq etdiyi surətdə biz kəlməsindən istifadə edir. Bəs məlumdur ki, təvazunun özü ən gözəl sifətlərdəndir ki, Allah Teala hətta burada cəm şəklindən istifadə edir.
Bəs insanın təkəbbürlülük etməsi, davamlı mənəmçilik etməsi çox bəyənilməyən və rəzil sifətlərdəndir əxlaq elmində və bəhsində. Və onun fəziləti də, yəni müqabilində olan sifət isə, fəzilətli sifət isə məhz insanın təvazökarlığı, yəni özünü sadə və aşağı tutması məsələsidir. Allah Teala bizə çatdırır ki, biz yer üzündə insanlar arasında özümüzü uca məqamlı, özümüzü kimdənsə üstün bilməyək və insanların üzərində hökmranlıq etməyə, fitnə fəsad iddiasında olmağa çalışmayaq. Çünki bu səbəb olacaq ki, bizim axirətimiz xarab olsun. Və daha sonra da işarə edir ki, əgər siz istəyirsinizsə ki, aqibətiniz xeyirli olsun, gözəl aqibət yalnız təqvalı şəxslərə nəsib olacaq. Nəinki günah içində qərq olub bu dünyada hər cür fəsadı törədən şəxslər. Onlara nəsib olmayacaq, təqvalı şəxslərə, Allahdan həya edən şəxslərə nəsib olacaq. Yaxşı, bəs əməl zəminəsində hansı işləri görək? Əməl etmək üçün özümüzü, bu cür təkəbbürlülük sifətindən uzaq tutmaq üçün hansı işləri görək? Birinci nöqtə budur ki, özümüzü heç vaxt digərlərindən üstün bilməyək düşüncə olaraq. Yəni, birinci insan gərək sözsüz ki, düşüncələrinin üzərində çalışmalıdır ki, düşüncələrini düzəltməlidir ki, rəftarları da düzəlsin. Bəs deməli, özümüzü heç vaxt digərlərindən üstün bilməyək, danışıq və rəftarda həmişə insanlara nisbətdə təvazökarlığa əməl edək və özümüzü təvazökarlığa adət etdirək. Sözsüz ki, biz dəfələrlə qeyd etmişik ki, bəzi məqamlardan və yerlərdən başqa, hansı ki, bəzi şəxslər İslam düşmənləridir, onların qarşısında təvazöyə ehtiyac yoxdur və yaxud qadının naməhrəm qarşısında təvazökarlıq etməsinə ehtiyac yoxdur və hədislərə əsasən çox təkəbbürlü və özünü bəyənmiş şəxsin qarşısında təvazökarlığa ehtiyac yoxdur. Və ikinci nöqtə budur ki, digərlərinin müvəffəqiyyəti müqabilində həsadət etməyək, paxıllıq etməyək. Əzizlər, bu günümüzün bəlasıdır ki, bugün müsəlman cəmiyyəti, mömin cəmiyyəti bəzi hallarda, əksər hallarda hicabına riayət edir və yaxud halal harama diqqət yetirir, insafa diqqət yetirir. Amma gəl ki, kiminsə müvəffəqiyyətinə ürəyi açıla bilmir, sevinə bilmir, kimisə yüksəklərdə görə bilmir, daim həsadətlə yaşayır. Və biz istəyiriksə mömin olaq, Allahın sevdiyi bəndələrdən olaq, digərlərinin müvəffəqiyyətinin müqabilində həsadət etməyək, onların inkişafı üçün, tərəqqisi üçün həmişə dua edək ki, Allah Teala onlara müvəffəqiyyət nəsib eləsin. Belə dua edən halda insanın qəlbi də aram olur, insan daha insaflı şəkildə düşünür və rəftar edir. Üçüncü nöqtə, özümüzün inkişafı üçün başqalarının yoluna daş qoymağa çalışmayaq. Yəni, biz keçən dəfələrdə ayə əsasında danışmışdıq ki, heç vaxt ədalətsizliklə irəli getmək və müvəffəq olmaq olmur. Həqiqi müvəffəqiyyət insafla və insanlara yaxşılıq etməklə olur. Yəni, bugün biz müsəlman cəmiyyətində, bizim cəmiyyətimizdə çox rast gəlirik ki, insanlar özünü inkişaf etdirmək üçün başqalarının yoluna daş qoyurlar, başqalarına tələ qururlar. Onların ən böyük problemi budur ki, Allahı görməzdən gəlirlər, Allaha inancları zəifdir. Əgər insan Allahın varlığını hiss etsə və düşünsə, yəni təfəkkür etsə bunun üzərində, heç vaxt başqalarına tələ qurmaz. Özümüzün inkişafımız üçün başqalarının yoluna daş qoymayaq və çalışaq ki, bu kimi çirkin işlərdən çəkinək. Dördüncü nöqtə budur ki, hər işin sonunun yaxşı bitməsi üçün Allahın qoyduğu qanunlara əməl edək. Yəni, bütün işlərimizi Allahın qayda qanunları əsasında irəli aparmağa çalışaq. Nəinki dünya qayda qanunları. Dünya qayda qanunları olsa, sağlam olmayan rəqabətlər olacaq, sağlam olmayan münasibətlər olacaq və insan qeyri-sağlam bir həyat tərzi yaşayacaq. Əgər istəyiriksə ki, hər işimizin sonu yaxşı bitsin, yaxşı nəticələnsin,
ən əvvəl Allahın qoyduğu qanunlara uyğun yaşamağa çalışaq. Çünki ayənin sonunda vurğulayır ki, gözəl aqibət yalnız və yalnız təqvalılara məxsusdur. Deməli, hər bir işin aqibətinin yaxşı olması üçün Allahın qoyduğu şəriətə və qanunlara əsasən yaşamaq və əməl etmək lazımdır. Ümidvaram ki, Ramazanın bu son 10 günlüyü sizin üçün ən bərəkətli 10 günlük olar və sizdən rica edirəm ki, bizi də dualarınızda, xeyir dualarınızda yad edin. İnşallah ki, Allahdan diləyirəm ki, Allah sizin dualarınızı və ibadətlərinizi ən ali dərəcədə qəbul etsin. Sabahki gündə görüşmək ümidinə sağ olun, salamat qalın.